Bakiye dünyanın 29 ülkesini temsil ediyor. Yani 224 şirketin bir araya geldiği. ADEX 2018. Azerbaycan Beynəlxalq Müdafiə Sərgisi öz işine başlıyor. Bu geniş miqyaslı tədbir regionda ən böyük silah və hərbi texnika ekspozisiyalarından biri olmaqla yanaşı, müasir silah və avadanlıqların, o cümlədən Azərbaycanın müdafiə sənayesi kompleksinin gücü və qüdrətinin nümayiş edir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev sərgi iştirakçılarına məktubla müraciət edib. Məktubu Azərbaycan Prezidentinin hüquq mühafizə orqanları ilə iş və hərbi məsələlər üzrə köməkçisi şöbə müdürü Fuad Ələsgərov oxuyub. Prezident məktubunda vurğulayıb ki, ərazisinin 20% işğal altında olan Azərbaycan müdafiə qabiliyyətinin artırılmasına və silahlı qüvvələrinin maddi texniki təchizatının gücləndirilməsinə daim xüsusi önəm verir. Açılış mərasimində çıxış edən Müdafiə Sənayesi Nazirinin müavini Yahya Musayev bildirib ki, nazirliyin istehsal etdiyi silahlar Azərbaycan ordusu ilə yanaşı bir sıra xarici ölkələrin ordularının silahlanmasına daxil edilir. Sərgidə ilk dəfə olaraq Azərbaycan istehsalı Tufan zirehli nəqliyyat vasitəsindən nümayiş olunur. Müxtəlif döyüş tapşırıqlarının yerinə yetirilməsi məqsədi ilə yaradılan minaya davamlı Tufan ilk milli zirehli nəqliyyat vasitəmizdir. Nəqliyyat vasitəsi döyüş şəraitində yerləşən şəxsi həyəti nəql etmək üçün nəzərdə tutulur. Avtomaşın məsafədən idarə olunan xüsusi döyüş modulu, tank əleyhinə idarə edilən raket kompleksi, radioelektron mübarizə və kəşfiyyat avadanlığı ilə təchiz edilib. Modulun üzərində optik nişanlanma sistemləri, gündüz və gecə kameraları, həmçinin lazer məsafə ölçənə quraşdırılıb. Döyüş modulunun əsas xüsusiyyəti isə onun bütün proqram təminatının yerli mütəxəssislər tərəfindən hazırlanmasıdır. ADEX 2018 Müdafiə Sənayesi sərgisində Azərbaycan Müdafiə Sənayesi Nazirliyinin istehsal etdiyi yeni avtomat silahlar da nümayiş olunur. Nümayiş olunan silahlardan biri mərmi atan yeni snayperdir. 23-115 mm ölçülü snayperin çəkisi 34 kg-dır. Silahın atdığı mərmi 6 km uzağa gedir. Həmçinin 2 km dəqiq vura bilir. Yaxın vaxtlarda sınaqdan keçiriləndən sonra Azərbaycan Silahlı Qüvvələrində istifadəyə veriləcək. Deməli, yeni istehsal olunmuş Azərbaycan avtomatıdır. AZ-50 məmulatıdır. Deməli, bu məmulat atış məsafəsi 1000 metrdir. Çəkisi 3 kg 600 qramdır. Teleskopik qundaqla təmin olunub 6 keçidli və uzun müddətli döyüş aparmaq üçün 50 tutumlu sandıqçadan ibarət. Bu dünyada ilkdir. Yəni, əvvəlki sandıqçalar 30 olurdu, indisi sandıqçada 50 ədəd mərmi yerləşdirilir. Bu, effektiv döyüş aparmaq üçündür və eyni zamanda lazer tuşlacı ilə dəstəkləşdirilir və hədəfin yerin tez təyin olunması üçün kalimatrlarla dəstəkləşdirilir. Silah çox effektivdir, kalibri 7.62-39 mm-likdir. Müasir dizaynlar, yəni müasir effektiv dizaynlardır. Qısa müddətdə tam seriyalı istehsalar keçirilir. Sərgidə yeni istehsalına başlanılan QFAB 250 LG adlı aviasiya bombası da nümayiş etdirilir. Bombanın çəkisi 250 kg-dır. Lazer nişangahlı, qəlpəli fuqaslı aviasiya bombasının uçuş məsafəsi 12 min metrdir. Bomba düşdüyü yerdən 10 metr kənara qəlpə verilir. Bombanın uzunluğu 3300 mm, diametri 240 mm-dir. Türkiyənin Asilsan şirkəti ilə müştərək hazırlanan bomba sınaqdan sonra istifadəyə veriləcək. Sərgiyə beynəlxalq maraqlı böyükdür. Belə ki, ADEX 2018-də Türkiyə 41, Rusiya 25, İsrail 14, Belarus 10 şirkətlə təmsil olunur. Ümumilikdə ziyarətçi şirkət və qurumlarla birlikdə sərginin coğrafiyası 44 ölkəni əhatə edir. Sərgidə Azərbaycan hərb tarixi və Milli Azərbaycan tarixi müzeyləri də iştirak edir. Burada şanlı tariximizə həsr olunmuş unikal silah və geyim ekspozisiyaları nümayiş olunur. Qeyd edək ki, sərgi sentyabrın 27-sinə dək davam edəcək. Elvin Abdulqadirov, Əhməd Xəlilov, Bəxtiyar Məmmədov, Azvision TV.